Salam, mən Niftəliyev Fariz, Schneider Elektrik şirkətində genişləndirilmiş reallıq üzrə mütəxəssis vəzifəsində çalışıram. Bugün mən sizə Augmented Reality Operator Advisor haqqında qısa məlumat vermək istəyirəm. Və bu məlumatın sonunda həmin həllin tətbiqi haqqında qısa video çəkisi təqdim edəcəm. Bu tətbiqin istifadəsi 3 halda mümkündür. Məsələn, hər hansı bir istehsal avadanlığının qarşısında durmaqla, tətbiq yazılmış planşeti avadanlığının üzərində tutmaqla, artıq o avadanlıqda quraşdırılmış elektrik sisteminin bütün detallarını görə bilərsiniz. Elektrik, gördüyünüz elektrik kabinetinin içində, kabinetin içində olan yuvalar haqqında bütün detallı məlumatı tətbiqdə görə bilərsiniz. Və yaxud ümumi istehsal sahəsinin kənarında durmaqla və planşeti həmin istehsal sahəsinə yönətməklə orada olan elektrik sistemi barədə detallı məlumat ala bilərsiniz. İndi isə haqqında bəhs etdiyim Augmented Operator Advisor mobil həllinin praktiki istifadə qaydaları ilə tanış etmək istəyirəm. İlk öncə planşet vasitəsilə elektrik kabinetini skan etmək lazımdır. Bundan sonra seçdiyimiz yuvaya daha yaxın istiqamət seçib Frozen düyməsinə basırıq. Seçdiyimiz yuvanın qapısını virtual olaraq açırıq və burada bizim qarşımızda bəzi işarələr çıxır. Bu işarələr haqqında qısa məlumat vermək istəyirəm. Məsələn, qoruma kabinetinin birinci yuvasında yuxarıda gördüyünüz işarə vasitəsilə bayaq dediyim kimi yuvanın qapısını virtual olaraq açıb bağlayırıq. Digər işarələr haqqında qısa məlumat verim. Bu gördüyünüz işarə vasitəsilə izirci relələrin installasiya qaydaları, onlar haqqında onlayn məlumat və YouTube səhifəsində keçid görürük. Növbəti işarədə izirci relələrinin qoşulma faylı və istifadəçi manualını görə bilərsiniz. Bu işarə vasitəsilə yuvanın tək xətxəsini ilə detallı olaraq tanış ola bilərsiniz. Və son olaraq bu işarə vasitəsilə yuvada istifadə olunmuş komponentlərin digital kataloqu, yəni rəqəmsal kataloqu ilə detallı tanış ola bilərsiniz.